Kardeşsiz dışam de bu Zeynep ölende. O kana batan şöney basıp bağına men sineye zehra da olan suz o gudazem. Hüseyin arzım bu idi qəbre gedem vaxta cenazem. Gülzavrə səpəm ətrimi su sən kimi Zeynəb. Gülzavrə səpəm ətrimi su sən kimi qardaş. Bir köhnə həsirə bükülem sən kimi qardaş. Hüseyin səndən sonra nə güldə səfa var nə çəməndə. Ey kaş öleydim səni məxdəldə görəndə. Eyvah Ebu Zabad qutardım zəhmətim mənim razım bu olsun. Şam-ı Qəribani xanım məsum ədin siz yazdədlər amərizlərdə dua eləyin. Xanımı dəvət eləyin məclisə. Hüseyin Hüseyin dilində düşdü nəfəsindən elə ki əmmi sadat. Düşdü gəm o əndühə qalıb çəşmi fələk mat. Qəssalə gəlib Zeynəb öləm beytə vilayə. Ta qüsl eləsin şirzənə kərb o vəlayə. Qulaq as amadə edib meyyit üçün qüslün əsasin. Amadə edib meyyit üçün quslün əsasin. Qəst etdi soyundursun onun qarəli basin. Bir səhnə görüb göz yaşı damana ələndi. Baxdı baxdı o yorgun cənaziyə əfsus dedi soldu bu güllər səpələndi. Bura bax dərk etdi bəla səhni. Mohit mohənində gördü yarası çoxdu xanımın gül bədənində. Forən əlin səhdi güslüdən qərq eylədi qəssaləni qəm ahu nəvadə. Sürətlə yetirdi özünü Zeynol ibadə. Ərz eylədi ey hoddəti həq fatiməzadə. Əm öndə məcəl zəng eləyib çər bu bəladə. Fəqən bir bənd oxuyacağım. İmam-ı Səccad ağanın cevabı belə ürəmi yandır ey biraz. Fəqət bir bəyənd ərz eylədiyi ey hoccət-i həq Fatiməzadə. Əm öndəmə gər cəng eləyib şərb o bəladə. İllət nə deyək mirə üməm şəmsi hidayət. Əm ön bədənində bu qədər vardı cərahət. İmam ağladı fərmayış edib həzrət o cüyəndə yerazə. Nisvanə bizim şəridə yox cəngə icazə. Qəssalə Zeynəb bibimin bari bəla qəddi nəyibdi. Gül cisminə qalət günü çox qəmçi dəyibdi. Baxday bura zəni mən oxumayam. İmam Səccad buyur ey ya Zəhra. Nitrət ədil dağlayanda əmməm idi. O hayhıdə yara bağlayanda əmməm idi. Qəssalə arada çox döyüləndə yananda əmməm idi. Dayanıb xeymə qəbağində gələnin şəsli yolun. Hər kimə vırdı la gəmçi qabağa verdi qolun.
Hamdesin ya Zeynep.